Həyatda o qədər dərdlərim olub. Zavan yaşda saralmışam, solmuşam. Mən Əzraili qonaq çağırıb onunla dərdləşən insan olmuşam. Bu qədər narahat olmağa dəyməz. Heç zaman arxada gözün qalmasın. Gedərkən qapını arxadan bağla. İçəridə qalanlara soyuq olmasın. Nə qədər özündən razı olmuşsan, səni bu günlərə özüm salmışam. De görüm sən kimdən kim alırsan, mən sənin özünü səndən almışam. Təmiz olduğunu sübuta yetir. Təmiz olduğunu sübuta yetir. Bari bircə dəfə inandır məni. Elə bir saxlanma müddətin keçib, hər dəfə birisi dəyişir səni. Hava da əvvəlki kimi xoş deyil. Havanın çiskini, dumanlığı var. Hər günün gecəsi eyni olsa da, hər kəsin ayrı bir qaranlığı var. Nə vaxt gəl demisən, çıxıb gəlmişəm. Keçibdir o vaxtlar, daha gəlmərəm. Hələ qəlbimdəsən.